Buzovna sakinləri isti yay günlərində susuz qalıb. Onların problemi niyə həll edilmir? Bu barədə birazdan təqdim edəcəyimiz xəbərdə. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin yekun buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Donald Trump'a sui-qəsd cəhdini Amerika Birləşmiş Ştatlarının hazırki administrasiyası təşkil edib. Kreml Pensilvaniyada baş verənlərə münasibət bildirdi. Minik maşınları toqquşdu, iki nəfər xəsarət aldı. Qaxda ağır yol nəqliyyat hadisəsi baş verdi. 8 tonun 40 manat alırıq. Qonum qonşub, atışırıq, suyu alırıq. Buzovna sakinlərinin su problemi niyə həll edilmir? İndi isə təfərrüatı ilə. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin hakimiyyətə gəlməsinin il dönümüdür. Bugün Ulu Öndərin Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilməsindən 55 il ötür. Bugün Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin hakimiyyətə gəlməsinin il dönümüdür. Heydər Əliyevin Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilməsindən 55 il ötür. Belə ki, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyulun 14-də keçirilən plenumunda Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilib. Bununla da Ulu Öndərin Azərbaycana rəhbərliyi dövrü başlayıb. Şuşa işğaldan azad ediləndən sonra burada abadlıq quruculuq işlərinə başlanıldı. Hazırda şəhərdə tikinti quruculuq işləri ilə yanaşı tarixi abidələrimizin də bərpası istiqamətində işlər görülür. Mədəniyyət paytaxtımızda bərpa olunan belə abidələrdən biri də Aşağı Gövhərağa məscididir. Qeyd edək ki, 2021-ci ildən məsciddə başlanan təmir bərpa işləri artıq yekunlaşıb. XIX əsrdə Kərbəlayı Səfixan Qarabağının memarlıq üslubu ilə ərsəyə gələn Aşağı Gövhərağa məscidi İbrahim xanın qızı Gövhərağanın sifarişi ilə Şuşada inşa olunan ilk məscidlərdən biridir. Məscid Şuşa şəhərinin aşağı hissəsində yerləşir, elə ona görə də məscidin günbəzləri məscidin arxa tərəfində yerləşdirilib ki, şəhərə gələnlər məscidi görə bilsinlər. Məscidin həyətində mədrəsə və muzey fəaliyyət göstərir. Şuşanın işğal dövründə erməni zirehli texnikasının atəşinə məruz qalaraq zədələnən Aşağı Gövhərağa məscidi eyni zamanda erməni vandalizminin qurbanına çevrilmişdi. Lakin işğaldan sonra Aşağı Gövhərağa məscidində də təmir bərpa işlərinə start verildi. 2021-ci ildə başlanan təmir bərpa işləri artıq yekunlaşdı. Burada təmir bərpa işləri aparılarkən Aşağı Gövhərağa məscidinin öz memarlıq üslubu qorunub saxlanılaraq aparılmışdı. İşğalın ən ağır fəsadlarından biri bəşəri əhəmiyyətə malik mədəni irsin, o cümlədən İslam dininə aid abidələrin qəsdən dağıdılması və məhv edilməsidir. İlkin araşdırmalara görə işğal dövründə 65 məscidin yerlə yeksan edildiyinə dair məlumatlar olsa da, təəssüf ki, bu rəqəmlər getdikcə artmaqdadır. Onlardan biri də Aşağı Gövhərağa məscididir. Erməni vandallar tərəfindən dağıdılan abidələr yenidən bərpa olunur. Şuşada aparılan abadlıq quruculuqla yanaşı əhalinin içməli su təminatı istiqamətində də işlər görülür. Belə ki, içməli suyun keyfiyyətini standartlara uyğun gətirmək üçün su təmizləyici qurğu təmir edilərək yenidən istifadəyə verilib. Şuşada içməli suyun keyfiyyətini standartlara uyğun vəziyyətə gətirmək üçün təxirə salınmaz tədbirlər planı həyata keçirildi. Bu proqramın nəticəsidir ki, su təmizləyici qurğu təmir olunaraq yenidən istifadəyə verildi. Bu qurğunun istifadəyə verilməsindən sonra burada bütün abadanlıqlar demək olar yenisi ilə əvəz olundu, yeni laboratoriyalar cəlb olundu bura. Eyni zamanda Şuşa şəhərinə verilən içməli suyun keyfiyyəti standartlara uyğun vəziyyətə gətirildi. Həmçinin su təmizləyici qurğunun məhsuldarlığı da artırılaraq 2000 kub metrdən 5000 kub metrə çatdırıldı. Bildirmək istəyirdim ki, Şuşaya daxil olan su mənbələri kiçik kir su mənbəsindən gəlir, dağların ətəyindən gəlir, bir də zarısı çaylarından gəlir, zarısı mənbəsi deyilən yerdən gəlir. Onlar bir yerdə daxil olurlar Şuşaya, qurğuya, su təmizləyici qurğu kompleksinə təmizlənəyə çıxır. Gələcəkdə bu əhalinin çoxalmasını nəzərə alaraq, bu 5000 kub metr artırılaraq 8000 kub metr gün ərzində nəzərdə tutulur.
2040-cı ildə Şuşanın perspektiv inkişafı nəzərə alınmaqla hazırlanan su təchizatı, kanalizasiya və yağış suları sisteminin yenidən qurulması layihəsinə əsasən şəhərin orta günlük su tələbatı saniyədə 105 litr təşkil edəcək. Şəhərə içməli su mövcud kiçik kirs və zarısılı mənbələrindən, həmçinin zarısılı çay su anbarından veriləcək. Amerika Birləşmiş Ştatlarında Donald Trump'a qarşı törədilən silahlı hücum hazırda bütün dünya gündəmini zəbt edib. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov da Donald Trump'a qarşı sui-qəsd cəhdinə münasibət bildirib. Onun sözlərinə görə, Kreml Trump'ı sıradan çıxarmaq cəhdinin hazırki hökumət tərəfindən təşkil edildiyinə inanmır. Kreml Amerika Birləşmiş Ştatlarının hazırki administrasiyasının Donald Trump'a sui-qəsd cəhdini təşkil etdiyinə inanmır. Bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Biz qətiyyən düşünmürük və inanmırıq ki, prezidentliyə namizəd Trump'ı sıradan çıxarmaq cəhdi hazırki hökumət tərəfindən təşkil edilib. Lakin buna bu administrasiyanın siyasi mübarizə zamanı yaratdığı APAV-a səbəb olub, deyə Peskov deyib. Kremlin sözçüsü qeyd edib ki, Amerika Birləşmiş Ştatlarının siyasi sistemi tarixdə dəfələrlə zorakılıq nümunəsi təqdim edib. Trump'a sui-qəsd cəhdini şərh edən Peskov vurğulayıb ki, Rusiya siyasi mübarizə zamanı istənilən zorakılıq təzahürlərini pisləyir. Qaxda minik avtomobilləri toqquşub, 2 nəfər xəsarət alıb. Hadisə rayonun Zəyəm kəndi ərazisində qeyd alınıb. Belə ki, 49 yaşlı İldəniz Paşayevin idarə etdiyi avtomobillə 30 yaşlı Ruslan Ələsgərova məxsus maşın toqquşub. Qəza nəticəsində hər iki avtomobilin sürücüsü müxtəlif bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Son günlər sakinlər arasında yeni rotavirus infeksiyası yayılıb. Vətəndaşlar deyir ki, yeni infeksiya qızdırma, halsızlıq, boğaz ağrısı ilə müşahidə edilir. Bəs bu xəstəlikdən özümüzü necə qorumalıyıq? Yayılan infeksiya nə qədər təhlükəlidir? Həkim tövsiyəsi var, izləyək. Son günlər virus yayılıb. Xəbəriniz var? Bəli, var. Ətrafınızda yoluxan kimsə var? Bəli, bəli, bu yaxınlarda yoldaşım yoluxubdur. Əlamətləri nələrdir? Yüksək temperaturla özünü göstərir, ya necə? Yüksək qızdırma, hərarət, boğazda gərginliklə bizdə biruzə verdi özünü. 4 gün təxmini çəkdi, çətinliydi. Həkim dedi qan analizindən ki, bu virusdur, ondan bildik ki, yəni virusa yoluxubdur. Məlumatım var, bəli. Bütün viruslara qarşı eyni tədbiri görürəm, şəxsi gigiyenama fikir verirəm, əllərimi tez-tez yuyuram, üzümlə təmasdan qaçınıram, bacardığım qədər ictimai nəqliyyatda maskadan istifadə eləməyə çalışıram. Xəbərim var, eşitmişəm və sosial şəbəkədə də oxumuşam, amma məlumat çox qısadır da, elə bir kəlmə ilə yazıblar ki, belə bir virus yayılır. Amma son zamanlar mən hiss edirəm, belə deyə də adi soyuq dəymə kimi özünü hiss edənlər var. Boğazları qovuşur, biraz öskürək olur, biraz halsızlıq olur. Amma bəlkə də bir həmin virusun özüdür. Yoluxan var idi, yoxmuşam sanatoriyada. Gəldim, indi keçib məndən. Öskürək idi, narahatçılıq, soyuq olur bədənin, istilənir, təriz aparır. Son günlər yetkinlər və uşaqlar arasında yüksək temperatur və ağrı ilə müşahidə olunan kəskin virus infeksiyası yayılıb. Təxminən 10 günə yaxın çəkən xəstəlik vaxtında müdaxilə olmadıqda ciddi fəsadlara yol aça bilir. Virusun ilkin əlamətləri ürək bulanma və ishaldır. Qusma və qarın getmə şikayətləri ilk 2-3 gün ərzində davam eləyib, bir həftəyə qədər proses uzana bilər, bir həftədən sonra tədricən artıq bu pasientlər toparlanırlar. Yəni, qusma və ishal şikayətləri dayanır və müəyyən müddət, hardasa 1-2 həftə, bəzən bir aya çəkən iştahsızlıq, halsızlıq, gecə tərləmələri kimi müəyyən əlamətlər qalır. Onda biz pasientlərimizə məsləhət görürük ki, narahat olmayın, bol maye tükətin, süt-süt məhsullarından uzaq durmaq, acılı istiotlu qidalardan uzaq durmaq, ev şəraitində yaxşı bişmiş, yüngül, rahat həzm olunan qidalara üstünlük verməlidirlər. Bu infeksiyalar böyük ehtimal ki, yay qripi dediyimiz rotavirus infeksiyalarına uyğun gəlir. Halsızlıq, müəyyən əzələ ağrıları, yüngül temperatur yüksəlmələri olarsa, qəti şəkildə bu hallarda antibiotik istifadəsi məsləhət görülmür. Həkimin sözlərinə görə, hazırda əlamətləri bundan fərqli olan daha bir virusda yayılmaqdadır. Heç bir öskürək, heç bir burun axma, boğaz ağrısı kimi şikayətlər olmadan pasientlərdə 38-40 dərəcə qızdırma, yüksək hərarət, kəskin halsızlıq, bədəndə, əzəllərdə, kürək, bel, ayaq əzəllərində kəskin ağrılar,
kimi əlamətlərlə müşahidə olunan ən azı 7-10 gün davam eləyə biləcək bir xəstəlik belə deyək, hal-hazırda Bakıda aktivdir. Xatırladaq ki, bu yaxınlarda Kürdəmir rayonunda 10 yaşlı uşaq qrip səbəbindən dünyasını dəyişib. Paytaxtın Xəzər rayonu Buzovna qəsəbəsində yaşayan sakinlər günlərdir su üzünə həsrət qalıb. İsti ay günlərində suya tələbatın yüksək olduğunu nəzərə alsaq, vəziyyətin necə acınacaqlı olduğunu təsəvvür etmək elə də çətin olmaz. Sakinlər deyir ki, əvvəllər heç olmasa fasilələrlə su verilirdisə, indi tamamilə kəsilib. Çox üzr istəyirəm. Burada hovuzda istirahat elədiyim vaxtda o qədər sudan problem çəkirik ki, ustalar gəlir əlində vedrə, mən orada oturub istirahat elədiyim yerdə. Suyu baxın, belə açırlar. Ən son olmamış kimi bir salam melek gedir, təzdən çıxıb gedirlər. Yəni bu dərəcədə su problemlərimiz var. Zəng vurmalısan, bir həftədən sonra su gətirməlidirlər. Açıq-açıq su yoxdur. Burada kanal yox, kür yox ki, böyle su arasın bu ağacları. Suyla, biz sudan çox əziyyət çəkirik. Xəzər rayonu Buzovna qəsəbəsi, Buzovna şosesi ev 1, mənzil 42 hal-hazırda olduğumuz ünvan. Təxminən 7 gündür su gəlmir. Adətən belə olur, amma bəzən rejimlə verirdilər, amma bir həftədir tam olaraq vermirlər. Bu küçədə vəziyyət eynidir də bütün evlərdə. Ev burdadır, 190 ev yolun sağ hissəsindədir, sol sağ olaraq paylaşdırılıb. Hamı da eyni problemdir. Deyirlər ki, təzyiq yoxdur. Amma bir gün, iki gün yoxdur da, yəni 7 gündür yoxdur. Oradan, buradan, məsəl üçün, kimin suyu vardır? Basinədən, qonum qonşunun basinədən suyunu çıxardırır. Hətta əl yumağa istifadə edir. Başqa su yoxdur. 2-3 dəfə də şikayət eləmiş, 3 kəsə cavab verən yoxdur. 8 tonun 40 manatı alırıq. Qonum qonşub, atışırıq, suyu alırıq. O da bir növbə ilə. Xabakçı müdür dəyişilib, təzə müdür gəlib. İndi yəqin ki, biraz anlayışı yoxdur. İndi yəqin ki, düzələr. Məylə qalib ki, düzələr. Amma burada bizim qəsəbənin su anbarı var. İçində də motoru da var. Amma bilmirəm, nəyə görəsə istifadəyə verilmir. Ya baş köşən yoxdur, ya indi işləmək istəmirlər. Necədir, başım çıxmır. Bu ağaclar da görsən, hamısı quruyub. Məsələ ilə bağlı iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin İctimaiyyətlə Əlaqələr və Vətəndaş Müraciətləri Qəbulu Şöbəsindən bildirildi ki, yay mövsümü ilə əlaqədar diametri 300 mm olan Qala Buzovna xəttindən qidalanan MTK binasının ehtiyat anbarı və nasos stansiyası yoxdur. Suya tələbatın artması ilə əlaqədar olaraq həmin ünvanlara suyun verilməsində çətinliklər yaranıb. Bəli, çətinliklərin yarandığını biz də bilirik. Elə vətəndaşların şikayəti də bundan ibarətdir. Adiyyəti qurum isə problemin nə zaman həllini tapacağı ilə bağlı açıqlama yerinə ancaq bu cür cavabla kifayətləndi. Belə hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlar idi. Bizə sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Astericom və Bakterikom'da 10-cu, Citynet 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.